Aşkın anasıyam. Cəfərov, Tubul, Sirfi qar qızı. Füzuli rayonundan gəlmişəm. Qalmışam məktəbin küncündə. Qonşularımın hamısını köçürüb, yerləşdirib. 12-yə məni sayan yoxdur, məni adam hesab eləyən yoxdur. Balamı itmişəm, gözümü itmişəm, tək qalmışam, qorxuram, əsəbləşirəm, sizə qurban olurum, maa bir köməkliyiniz çatsın, başınıza hərlənim. Vallahi elə istəyirəm, özüm atam öldürəm, istəmirəm, sınışdımıram Azərbaycanın adına. Azərbaycan dövlətinin oğlanları, maa kömək eləyin, başınıza hərlənim, sizə qurban olurum. Mən nə tər eləyim, gözüm yoxdur, gözüm olsa hər yana gedərəm. Telqrama vurmuşam, Mehriban müəllimə, İlhama, Prezidentimiz də mənə kömək eləsin, Mehriban da mənə kömək eləsin, İcra Hakimiyyətə də kömək eləsin, Qaçqın.com da kömək eləsin, hamınızdan kömək istəyirəm.